Prezident İlham Əliyevin Avropa İttifaqı Şurasının prezidenti və Ermənistanın baş naziri ilə Brüssel görüşü bir mənalı olaraq Azərbaycanın növbəti diplomatik uğurudur. 4 saatdan artıq davam edən görüş regionda sabitliyin təmin olunması baxımından vacib nüansları ehtiva edir. Ekspertlər deyir ki, Azərbaycanın təqdim etdiyi baza prinsipləri əsasında iki ölkə arasında sülh sazişinin hazırlanmasına başlanması ilə bağlı hər iki ölkə xarici işlər nazirinə təlimat verilməsi artıq bir çox mətləbdən xəbər verir. Brüsseldə baş tutan görüş, əsası Prezident İlham Əliyev və Charles Michel tərəfindən qoyulan sülh gündəliyinin davamı olaraq dəyərləndirilə bilər. 2021-ci ilin dekabrında baş tutan ilk üç tərəfli görüşdən sonra Charles Michel və Azərbaycan Prezidenti arasında olan danışıqlar və zənglər də bunun bariz nümunəsidir. Politologların fikrincə, Avropa İttifaqı Şurası Prezidentinin son bəyanatı da Azərbaycanın maraqlarını təmin edir. Vacib nüanslardan biri sərhədlərin delimitasiyası prosesinə başlanması barədə razılığın əldə olunması və sərhəd məsələləri üzrə birgə komissiyanın yaradılmasıdır. Bizim üçün çox önəmli idi ki, orada status məsələsi gündəmdə olmasın və status məsələsinə növbəti dəfə, artıq üçüncü dəfə Avropa İttifaqı Azərbaycan-Ermənistan görüşündə toxunulmadı. Eyni zamanda Minsk qrupu hansını ki biz artıq kənara atmışıq, bu məsələ də gündəm olmadı. Hərbi əsirlər sözü də əvəzlənərək Azərbaycanın tələb etdiyi kimi saxlanılar sözü ilə, cümləsi ilə əvəzləndi. Bu da təbii ki bizim üçün çox vacib məqam idi. Çünki Ermənistan tərəfi beynəlxalq mediada və beynəlxalq təşkilatlar vasitəsilə onlar güya ki Azərbaycanda erməni hərbi əsirlərin olduğunu qeyd edirdilər. Bəyanatda Avropa İttifaqının mina təmizləmə prosesi, itkin düşmüş şəxslərin tapılması istiqamətində səyləri də yer alıb. Politoloqlar deyir ki, bəyanatda bütün məsələlərin öz əksinin tapması çox əhəmiyyətlidir. Bu onu göstərir ki, Avropa İttifaqı 44 günlük müharibədən sonra yaranmış yeni geosiyasi reallığı qəbul edir. Brüssel görüşü Azərbaycanla Ermənistan arasında etimad mühitinin formalaşdırılması, mübahisəli məqamların aradan qaldırılması istiqamətində atılan ciddi addımdır. Mələyin Qlablı Ələkbər Baxşıyev, ATV Xəbər.